علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا Hamımız elimiz uçtu lan. Bizi de bu kafaya çevirip çiğdaydı bilinmeydi. Bize bir dakika sağlık elimizi doldurdu. Baktırır ki elimizi doldurdu. Olacaksın nehli doldurdu. Doğru mu? O ulemanın biri nehli deyip defa gelmişler. Aşağıda bir 30-40 yıl bundan babaya. Pakistan'ın zamanına şiyelerine gelmişler. İmam Rıza'nın her anının başına fırlanıydılar. Ahaylarını açıydılar bu cür. Bu ətəyləri açıqlar deyirlər, doldur ətəyimizi, ağa, doldur. Fırranıydılar, ağlayırlar deyirlər, doldur ətəyimizi. O alim nəqliydi, deyir ki, mən də ona baxıydım, ağlayırdım şiddətlə. Əcəb sahibi qılıydılar, əcəb yollarıydılar, əcəb gedaylı qılıydılar. Ondan deyil, hamısı yoruldik, dair oturdular, amma biri yorulma. Deyir, bu ətəyin fırranı imamızın, imamızın hərəmin başına indirdi, doldur ətəyimi, ağa. Doldur ətəyimi, ağın qapıdan xəbər yoxdur Allah'ın yeri daha. Deyir, mən də ona baxdım, anladım, imamıza ikimizin ətəyimizi doldurdu. Allah başına, deyir, imamıza ikimizin ətəyimizi doldurdu. O seyirinin qalısı oğuna bir oğul, hər gecə durur, imamı zamanına olacaq danışır. Gecə vəqdində, imamı zamanı səslər. Səsləyin onda, deyirəm, ey əzizi aləm, ey əzizi Mr. Bucu, ey əzizi Fatımə, çətinliyə düşmüşəm, çətinliyə düşmüşəm, ha onun bu nəfsin məni sərcəndan edib, heyran edib, nəfsin, əlim qoy sinəmə ala, əli çək başıma ala, başı mənşədə, əli boş məsəl söyləm, nə məsəl, İmamıza təsəddən əleyhəm, amma mənə bir sədəqə verdi, mühtacam. Fəqirəm, bir şeyim yoxdur, doldur o cümi. Doldurlar da təsəddən əleyhəm. Ya, imamı, hala bu, Həzər Qudi əvvəl bunu ki, intizarı çək. İkinci budur, intizardan sonra, ikinci budur ki, Həzrət buyurdu ki, Bəli yəməl billə, təqvim olsun, təqva, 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 haramdan saxlı özü, haram, haram, haram. Haramdan özü saxlamışsınız. Haram iş gördün imam zamanı da qapısın bağlar özü, qapısın açmaz. Haramdan özü saxlar. Mal içi yiysən, çörək içi yiysən, loqmələri, müraqibət elər, gözətdə pak loqma ağzı olur, kahir, nəfsi nəcis eləmə ağzı elə.